Azərbaycan Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri Fəxrəddin Qurbanov dünyasını dəyişib. Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə Qafqaz İnfonsoruquna cavab olaraq məlumatı təsdiqləyib. Qeyd edək ki, Fəxrəddin Qurbanov Kanada, Xorvatiya, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığında səfir kimi, eyni zamanda Danimarka, Islandiya və İrlandiya Respublikasında akkreditə olunmuş çalışıb. O, 3-cü dərəcəli Vətənə Xidmətə görə orden və əmək fəaliyyətinə görə medalla təltif olunub. Parlament elə plan üzrə işləyir ki, hecabsız xanımların milli vəsịqəsi sistemdə dondurulacaq və 1 ay müddətində həmin şəxsə xidmət göstərilməyəcək. Azad İran Telegram kanalının məlumatına görə, bu barədə İranın Əmir Bəmruf və Nəs Əzmunqə qərargahının sözçüsü Əli Xan Məmmədi media müsahibəsində deyib. O bildirib ki, əgər bütün sosial məsələlər referenduma çıxarsa, bütün struktur məxfular. Hicabla bağlı referendumin keçirilməsi qətiyyən mümkün deyil deyə o qeyd edib. Azərbaycan kickboxing və sambo federasiyasının sabiq vitse prezidenti peşəkar ilmançı Səbuhi Rəcəbov məhkəməsində şahid qismində Mehriban Babayeva ifadə verib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə Mehriban Babayeva bildirib ki, təqsirləndirilən şəxsi 10 ildən artıq tanıyır. Mən özüm baxıcılıqla məşğulam. Səbuhinin qayınanası ilə danışılmışam. Zərə şəhrimiz Şahin doktor yüksək vəzifəyə təyin olmaq istirdi. Səbuhinin belə işlərdə bacarıqlı olduqlarını bilirdim və onları bir-biri ilə tanış etdim. Sonra Şahindən Əliyevdən eşittim ki, Səbəviyə bu işi alandırması üçün 250 min manat verib. Mən irad etdim ki, 250 min manat sifayət qədər böyük puldur, gərək tələsməsin. Mənim onlarla sonra heç bir əlaqəm olmadı. Şahin dedi ki, xeyli müddət keçib, lakin işi alandırmayıb. Mən də onu əmin etdim ki, əgər işi düzəltməzsə, mən 2 ev miqsadı pulunu qaytaracağam. Məhkəmənin növbəti prosesi martın 6-sına təyin olub. İtham aktına əsasən, Səbuhi Rəcəb tanış Şahin Əliyevi Səhiyyə Nazirliyinin Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun rektor vəzifəsinə düzəldəcəyinə dair yalan vəd verib və onun ümumi dəyərində 250 min manat dəyərində yolu ilə pulunu ələ keçirib. Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuk Bayraqdar Qaraman Maraşlı Azərbaycanlı xilaseticilərə təşəkkür edib. Reportun məlumatına görə o qəhrəman Maraşda axtarış-xilas etmə işlərində iştirak edən Fövqəladə Hallar Nazirliyinin xilasetdirilərinə yaxınlaşıb. Dualarımız sizinlədir. Allah razı olsun. Zəlzələ bölgəsindən gəldim. Bütün millətimiz sizə dua edir." deyə Selcuk bayraqları bildirib. Ali məhkəmədə Bakıda 4 nəfərin ölümünə səbəb olmaqda təqsirləndirilən Elşad Kəlbəliyevin barəsində hökmdən verilən kassasiya şikayəti üzrə məhkəmə iclası başlayıb. Haqiqat azın məlumatına görə, hakim Tahir Qazımovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Cinayət materiallarında göstərilib ki, təqsirləndirilən şəxs 14 iyun 2021-ci il tarixində saat 00:20 radələrində Sərhoxalda özünə məxsus Range Rover markalı avtomobillə caddədə 90 km sürətlə Minəqədinov Xanının oğlu ilə hərəkət edərkən Murad Ziyadovun idarə etdiyi Devudamas markalı avtomobilə toquşub. Nəticədə ehtiyatsızlıqdan Devudamasın sürücüsü Ziyadov, işənişinləri Kamran Əhmədov, Elvan Şəxəliyev və Yunus Mürsəlov ölüb. Eyni zamanda hadisə zamanı Devudamas markalı avtomobil yararsız vəziyyətə düşüb və nəqliyyat vasitəsinə 700.000 manat məbləğində ziyan vurulub. Xatırladaq ki, Kəlbəliyev Qurtuluş 93 yaşayış kompleksinin sahibi Məhərrəm Nəmbrəzovun kürəkənidir. O, Qurtuluş 93-də satış müdir vəzifəsində çalışıb və Əlincə futbol klubunun prezidenti olub.